Azərbaycan hökuməti Ermənistanı Laçınla bağlı məhkəməyə verib. Avropa İnsan Hüquqları Məhkəməsinə verib. Laçın neçə ildir Azərbaycandadır, Afət xanım? 2020-ci ildən Laçın Azərbaycanın yurisdiksiyasına qayıdıb. Düzdür, Afət xanım? Bəli. 2 ildən biraz çox vaxt lazım idi. Azərbaycanın BVC məmurlarına, o kabinetlərdə qarnını otaran məmurlarına 2 ildən çox vaxt lazım idi ki, Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət eləsin. Çünki bizim məmurlar işləmirlər. 2 il idi biz gecəli gündüzü Laf TV və digər həmkarlarımız deyirdik ki, Azərbaycanın yeraltı və yerüstü sərvətləri talan olunur. Azərbaycanın göydə 3 dənə kosmik peyki var. Yəni o avadanlıqlar vasitəsilə biz Erməninin, Rusun nə etdiyini çox gözəl bilirik. Necə olur ki, 10 günə bütün Ermənistan deməli, bütün diplomatiyasını, bütün varını, gücünü, Amerikasını, Fransasını, Rusiyasını proseslərə cəlb edə bilir. Amma Azərbaycan 2 ilə, hələ bugünə qədər də Ermənistanla bağlı bir dənə düz əməlli iş görə bilmir. Çünki bilirsiniz necədir? Boş boğazdırlar. Anca boş-boş danışsınlar, bəyanat versinlər, ay arayka axtarırıq, Ruben Vardyananın anasını ağladacaq, nə bilim, Ser Sarkisyanı belə eləyəcək, elə eləyəcək. Heç kim də heç nə eləyən deyil. Həmin o Azərbaycanın müttəfiqi dünənləri Azərbaycana bir daha sübut elədi ki, səni qaralayan, səni dövlət kimi aşağılayana mən mükafat verirəm. Mən o Semyon Pekovun mən nəzərdə oturum, Afət xan. Bu ekologların da başladığı tədbir çox mühüm, çox vacib tədbir idi, lazımlı tədbir idi. Baxmayaraq ki, yəni mən Azərbaycan bir vətəndaşı olaraq Azərbaycanın ərazi bütövlüyü və müdafiəsi uğrunda döyüşlərdə iştirak etmiş bir zabit kimi, Azərbaycanın bir ailə başçısı kimi, yəni mən bundan narazılığımı bildirirdim ki, biz çox gec bu proseslərə başladıq. Amma biz başladıq və biz bunu başlamaqla da yekunlaşdıra bilərdik. 10 gün bizə lazım deyildi, dəyərli Afət xanım. 3-cə gün bizə bəs eləyərdi. 3-cə günə orada postumuzu qoyuruq. Dövlət Sərhəd Xidməti və Gömrük Komitəsinin nümayəndələri otururlar. Məsələ də bitir. Ondan sonra Rusiya çığırmır, Putinin atası çığırsın. Putinin atası çığırmır, Kələntəryanın nəsli nəcabəti çığırsın. O sözü düşünürəm, 2 ildən artıq da Azərbaycan xalqının əsəbləri ilə oynayırlar. Güya bunlar orada o qeyri-qanlı silahlı birləşmələri çıxardacaqlar və onu çıxarmayıblar. Üstəlik, bizə Ruben Vardanyan yeni Şaxta Baba hədiyəsi gətiriblər. Ruben Vardanyan da 2 gündən bir Azərbaycana hədə qorxu gəlib. Azərbaycandan qorxmalı olan bir yaramaz erməni küçüyü Azərbaycana müharibə hədə qorxusu gəlib. Əlbəttə ki, baxanda ki, Azərbaycanın ağzından hörrə tökülən Əli Əliyev adlı bir məmuru, Ekologiya və Təbii Sərvətlər Naziri, mən bunu son günə qədər deyəcəm, Muxtar Babayevə yenə də təkrar müraciət edirəm. Belə BVC məmurları generalların yanına göndərməyin, hansısa bir vacib tapşırığa göndərməyin. Bu Əli Əliyevin Bakıda Komunxozda bir iş versələr, bəlkə onun öhdəsindən gələ bilər. Mən bilmirəm, bu adam ümumiyyətlə hansı peşənin sahibidir, nə işin sahibidir. Orada Əli Əliyev idi, Firdosi Əliyev idi, Mir Nasib Məmmədov və digərlər, yadında qalanlar olardı. Azərbaycan məmuru gedib Rus generalına yalvarır ki, hər şey sizdən asılır. Bəlkə ki, Rus generalı da özün qoyacaq dağın başına və Azərbaycan insanını saymayacaq. 10 gündür insanlarımız orada min bir əziyyətlə, zəhmətlə bütün dünyaya çəkirlər ki, Azərbaycanın yeraltı, yerüstü sərvətləri daşınır. Yol bağlanmadığı halda dünən birdən-birə Rusiya Federasiyasının sürsevər, sürk göyərçinləri yolu açırlar və deyirlər ki, Azərbaycanlılar buyursunlar, keçinlər içəri və orada da bir toqquşma baş versin, silah işlədilsin, qan tökülsün. Ondan sonra da yenə də Putin oradan telefonu götürüb Paşinyana zəng eləsin, İlham Əliyevə zəng eləsin, desin ki, mən varam, mən buradayam, mən olmasam siz bir-birinizi qırarsınız. Bilirsiniz, bu aksiyaları çoxdan keçirmək lazım idi. Bax, o aksiyaları ilin 365 günü keçirmək olar. Yaxşı, biz orada post qoymuruqsa, Azərbaycanda bəlli, bəzəkli, ceyran gözlü poza verib selfie çəkdirən xeyli təşkilat rəhbərlərini gördüm ki, getdilər orada selfie çəkdirdilər, biz də orada olmuşuq, biz də bunu eləmişik, pahatı onun, böyük iş görüblər. Azərbaycan əskəri
metre yarım qarın içində Kəlbəcərdə xidmət edir, selfi çəkib demir ki, mən vətənə xidmət edirəm. Amma bunlar 3 günlük, 3 saatlik gedib orada isti çayı da var, yeməyi də var, hər şey də təşkil olunur və bu artıq o giydirmə qazilər var. Bugünlər Bakının küçələrində at oynadırlar. Və bizim dövlət yol polisi əməkdaşları da nədənsə acizliyi göstərib həmin avtomobilləri saxlamırlar. Hansıların ki nömrə yerində heç nə dövlət nömrə nişanı yox. İndi bu eko aktivistlərə qoşulub gedənlər də sanki Şuşaya getmək üçün bunlar üçün bir fürsət idi. 365 gün otursunlar bizim hörmətli QHT təşkilatları hansılar ki kifayət qədər sizin belə deyək də bir ilə qazandığınız belə deyək də halal zəhmətlə qazandığınızı onlar bir aya qazanırlar dəyərli Afət xanım, hörmətli izləyicilər otursunlar planlaşdırsınlar ki bu günləri A təşkilatı gedir, sabah B təşkilatı gedir, birinci gün Y təşkilatı gedir. Bu qayda ilə də hər şeydə bunların əvəzindən kimsə fikirləşməməlidir, kimsə eləməməlidir. Mən başa düşürəm, mənim bu iynəli sözlərim çoxlarına xoşuna gəlmir, xoşuna dünəndən gəlməsin, özləri bilərlər Afət xanım. Amma biz dövlət olaraq, mən yenə də deyirəm, səhər saatlarında açırsan, məlumatı baxırsan ki, BMT Təhlükəsizlik Şurasında Azərbaycanın özünün üzərinə şığıyıblar. Orada Azərbaycanın BMT-dəki daimi nümayəndəsi Yaşar Əliyev də özünü müdafiə eləmək üçün, aydın məsələdir, yəni dövləti müdafiə eləmək üçün argumentlər gətirir, faktlar səsləndirir, fikirlər səsləndirir. Amma Azərbaycanın üstünə gəlirlər və gələcəklər də. Çünki 28 il ərzində bizi ATƏT xətti ilə, ATƏT-in Minsk qrupunun üçlüyü və o cümlədən digər bir ATƏT sədrinin şəxsi nümayəndəsi vasitəsi ilə bizi barmaqlarına doladılar. İndi də eyni vəziyyətdir. Üçüncü ilə giririk, 2 ildən keçdi artıq. Üçüncü ilə giririk, Rusiya güya orada sülh yaratma missiyasını məşğuldur. Əslində qalsa, Rusiyanın bugünkü prezidenti oğurbaşıdır. Deyirəm ki, o qızılın oğurlanmasında bilavasitə iştirak edən şəxslərdən biridir. Ruben Vardanyanla, Nikol Paşinyanla Rusiyanın hazırki rəhbərliyi yəni bu proseslərdə iştirak edir. Subut istəyirlər, buyursunlar, mən onları Azərbaycanın deməli peyikləri vasitəsilə çəkilən görüntülərdə və o yataqlar ki var, o həmin qızıl yataqlarıdır, sonra Miss Malvin yataqlarıdır, onların hamısının foto və video görüntülərini göstərsinlər ki, hara işlənilib, o materiallar hara daşınıb və kimə satılıb. Ondan sonra bütün mənzərə tam çılpaqlığı ilə gözümüzün qarşısına gələ bilər. Yekunlaşdırıram, Afət xanım. Yəni, nə demək istəyirəm? Əlbəttə ki, səsküylü bir aksiya oldu, lazımlı bir aksiya oldu, müsbət tərəflərini də gördü, mənfi tərəflərini də gördü. Amma biraz Azərbaycan məmurları işlərini planlaşdıranda biraz ağılla planlaşdırsınlar. Təkcə bugünlə yaşamasınlar. Bugünləri ayın tutaq ki 21 dekabrdır. Biz heç olmasa yaxın bir həftəni fikirləşək. Bax indi Afət xanım, dəyərli həmkarım, biz sizlə həm studiyada, həm Skype vasitəsilə, mən, digər dostlar deyirdik ki, gör, sülh müqaviləsi imzalanacaq. Elə idi də, Afət xanım. Nə oldu sülh müqaviləsi? Sual edirəm həmin o sülh göyərçinlərinə, başda Charles Michel olmaqla, Emmanuel Macron olmaqla, sonra eşidilir, Afət xanım? Bəli, bəli. Deməli, Putinlə soruşmaq istəyirəm. Nə oldu? Siz sülh müqaviləsi imzalamaq istəyirdiniz. Siz delimitasiya, demarkasiya işlərini həyata keçirmək istəyirdiniz. Bəlli bəzəyi bəyanatlar verirdiniz. İndi də ayın 26-sında Leningradda yeni il şənliyinə yenə yığılacaqlar. Yenə də orada 2 gün ərzində ayın 26-sı, 27-si nəyisə göm müzakirə edib və il də başa çatdı və 2023 başlayıb. 2023 yenə də çevir tatı, vur tatı. Çevir tatı, vur tatı olacaq. Bu minvalla da bunlar öz gününü, güzaranını uzatmaqla məşğuldur. Amma bir sözlə, yəni onu demək istəyirəm ki, Azərbaycanın problemləri dərinləşir, Afət xanım. Kimin bu sözü necə qəbul etməsindən asılı olmayaraq, mən şəxsən deyirəm ki, Azərbaycan üçün Qarabağda çox mürəkkəb düyün vurulur. O düyünü açmaq üçün, o düyünü belə deyək, həll eləmək üçün Azərbaycan çox güc sərf eləməli olacaq. Hətta o gücün içərisində itkilərimiz də olacaq, yaralarımız da olacaq,
faciələrimiz də olacaq. Ona görə də o faciələrin yaşanmaması üçün Azərbaycan bir dəfəlik əlini masanın üstünə vurmalıdır. Deməlidir ki, rus dilində lazımdır, demək lazımdır, xvatit. İngilis dilində lazımdır, demək lazımdır, stop. Nə bilim, Azərbaycan dilində lazımsa demək lazımdır ki, bir dəfəlik qutarmaq lazımdır bu hoqqabazlığı. Bugünləri Rusiya ilə, Ermənistan hoqqabazlığı ilə məşğuldur. O cərgədə Fransa da var, o cərgədə Amerikası da var və digərləri də var. Bu hoqqabazlıq bir gün Azərbaycan insanların həyatı bahasına başa gələcək, onda artıq çox gec olacaq.